Onlar düz 10 ildir ki onları izleyir. Onlar düz 10 ildir ki onların prestijli ulduzlardır. Onlar düz 10 ildir ki onlar hakkında haber verir. Bəli, 10-cu ay. Ayın 10-u. Akşam saat 7 tamamda onlar onlara yığışacak. Ama siz bunu düz bir haftadan sonra göreceksiniz. Bu haqda daha etraflı sujetimizde. Ölkənin ən reytingli və ən prestijli magazin verilişi onların oktyabrın 10-u 10 yaşı tamam olacaq. Show biznes tarixində seçilən onlar uzun bir yol keçdi. Demək olar ki, bir il mən onların aparıcısı olmuşam. Salam, axşamınız xeyir olsun. Mənim doğma onlarımın tamaşaçıları. Çox darıxmışdım sizin için. Harada qaldı ya bu sərvərin məktubu? Yoruldum ya gözləməkdən. Ay qız, heç hənanın yeridir. Gəlmişsən bu salamlaş da cavaqla. Yaxşı, salam. Onlar proqramı elə ağı ilə, qarası ilə sizin görüşünüzə gəlib. Az sən nə danışırsan? Yaxınca oturun onların qonaqlarından. Agah ol. Bura yeni ulduz deyil. Bura onlar verilişidir. Axşamınız xeyir olsun. İndi tutaq ki, onların axşamları xeyirdir və yaxud da şərdir. Bax, bundan sənə nə? Qəm oduna attıq bir-birimizi. Dava qırğınsız, hay şüvənsiz. Çaşma ya. Bir səbrin olsun, bir nəfəs al. Biabr eləmə bizi. Deyirəm ki, bugün onların sizə təzə sürprizi var. Nə demə yenilik yenilik sanırsan? Neçə aydır yenilik yenilik. Sizi salamlayıram təzə imicdə, təzə görkəmdə. Axşamınız xeyir olsun, xoş gördük sizi. Salam, xoş gördük sizi, əziz onlar. Bir saat bizimlə bərabər olun. Yenə də onlar, amma fərqli bir vaxtda. Onlar 11-də yox, onda mədəniyyət aləmindən və şov biznis xəbərlərindən xəbər tutmaq istəyənlər. İsti yay günündə, istirahət günlərində onlar işləyir. Onlar bu həftə nələr etdilər? Biraz da intizarda qalın. Necə? Bunlar haqqında birazdan. Ağı qaradan seçən, ağlı qaralı onlarda bir çox ulduzlar seçildi. Kimisi əsil simasını göstərdi, kimisi isə ulduz olub parlayanlar sırasına qoşuldu. Onları sevən ulduzları isə bizə qoşulub ən reytingli və prestijli magazin verilişini təbrik etdilər. Onlar, hər yerdə onlar. Ruhi xanım, sizcə onlar verilişinin neçə yaşı var? Məncə onlar verilişinin elə 10 yaşı olacaq. Mən də onlar da tərəzi bir günlərini demək olar. İlk buraxışlara baxırdım və dostlarımla zəngləşirdim, məktəb dostlarımla zəngləşirdim. Dedim ki, Azərbaycan televiziyasında yeni və qeyri-adi bir magazin, proqram artıq çəkilib. Təbrik edirəm sizi, bugünləri sizin himninizi də oxuduq. Afrikanı çox istəyirəm, Ruslanı çox istəyirəm. Təbrik edirəm onlar, böyük veriliş olasınız. Təbrik edirəm onlar, 10 yaşınız mübarək. Mənim onlarımın veteranı Afulya, sən ürəkdən təbrik edirəm Ruslanımı. Ruslan və Lütfü, yox, Afulya. Onlar, siz artıq balaca deyilsiniz, sizin 10 yaşınız var. Magazin verilişləri arasında ən zövqlüsü, ən qlamuru, ən maraqlısı məhz onlardır. Afaqı mən təbrik edirəm. Afaq da çünki çox əziyyəti keçən, bu verilişdə çox əziyyəti olan gözəl xanım, gözəl dostum. Əməkdaşlıq bir yerdə eləmişik, hər sevgimiz iki tərəfli olub. Mən onları sevirəm. Afaq xanım, bugün 10 ilin münasibəti ilə sizin Peridaçovuzu, proqramınızı təbrik edirəm və sizə uğurlar arzu edirəm. Canım onlarım, siz kimsiniz mənim həyatımda? Onu nəinki siz, nəinki bu ekibdə çalışan dostlarım, bütün Azərbaycan bilir. Onlar proqramı inşallah deyil 10-20. Yaşına gəlsin. Yine biz şarkılarımızla, sesimizlə bunu kutlayalım. Bizim onların 10 yaşı varsa, o daha da pöxtələşib. Sizsiz bir günümüz olmasın, çünki siz olmasaz, bizlə olmarız. Mən sizi təbrik edirəm, xətrimizə dəyməyin, biz sizi çox istəyirik. 10 oktobrda 10-cu səniniz kutlu olsun. Gerçekten Türkiye'de de benim yakamda onlar programı. Yani Azerbaycan, Türkiye fark etmiyor. Ruslan ve onlar ekibi beni hiç rahat bırakmıyor. Ama iyi ki bırakmıyorlar çünkü ben onları çok seviyorum. Magazin verilişlerinden en düzgün, doğru olan verilişlerden en birincisi ele onlardı. Onlar verilişinin her hadiseye öz yanaşması var. Bu müellif yanaşmasıdır ve ona göre bütün kolektivi,
ve Afak Hanım'ı yürekten tebrik ediyorum. Onlar olmasa onlar olmaz. Afak Hanım'la birlikte ben bayramımızı yürekten tebrik ediyorum. Onları tebrik ediyorum. Onlar bizim için çok vacibdi. Onlarda olmak özü bir prestijdi her bir müğenniye. Onların tebrik ediyorum 10 yaşın. Onlar da var maraqlı kampanya. O gün olsun ki 20 illiyi, 30 illiyi bizi qeyd eləyəsiz. Onları təbrik eləyirik ürəkdən, bu verilişə böyük divin maniya. Onlar yalnız və yalnız alqışa layiqdir, təbrik edirəm. Biz onları çox istəyirik, təbrik eləyirik, ad günümüz mübarək olsun, böyük oğlan olasın. Təbii ki, onların əməkdaşlarını Afaq, Çinarə, Ruslan, Aysel və Turalı ürəkdən təbrik eləyirəm. Çünki bu 10 il ərzində bizim Afaqımız çox əziyyətlər çəkib. Hələ çoxlu verilişlər olacaq, amma siz yaşayacaqsınız. Onların doğum günü partisi isə gələn həftə elə onlarda görəcəksiniz. Bu hələ son deyil. Yerli ulduzlar toplaşıb, sevib seçdiyi onlar üçün bir mahnı da ifa etdilər. Aranjman sən eləmsən? Özümü sınamağa başlamışam. Sən bir işlərin də var. Onlarsız həyat başqa olar. Cipan ağacda pekan dayına. Hər günün, hər anın. Hə, getdi. Bu həyat rəng bərəng. Hər yerdə onlar. Nağmələrlə, söhbətlərlə, maraqlı onlar, onlar. Qaçılmaz onlar. Sözləri və musiqisi Murad Arifə, aranjmanı isə Rəqif Açımız Ceyhuna məxsus Onlar adlı hit gəlir. Biz istəyirik ki, bu onların mahnısı olsun. Sözün hər mənasında onların mahnısı olsun. Qalma qanlar, söz söhbətlər, ən yeni nə varsa hamısı burada var. Dəstərsiz, təqdim atı. Afaq. Yəni ki, Murada müraciət elədi, sonra Murad mənə müraciət elədi. Bab qazadiyyət, qudiyyət edərik. Onlar, hər yerdə onlar. Nəqmələrlə, söhbətlərlə, maraqlı onlar, onlar. Qaçılmaz onlar. Müxtəlifdir, dəli soğdur, şirindir onlar, onlar. Hər yerdə onlar. Nəqmələrlə, söhbətlərlə, maraqlı onlar. Onlar yəni ulduzlar, yəni ki simalar, məşhur mahnıların ifaçıları, onu oxuyanlar, onlar haqqındadır mahnı, onların həyatında. Yəni mahnıya qulaq asan, deyirsən ki Ceyhun həyatı var orada. Düzdürmü? Bə. Onların yeni hitini səbirsizliklə gözləyənlər, bir həftə də səbr edin. Zülfiyyə Xanbabayeva, Faiq Ağayev, Röya, Elnarə, Sevda Yahyayeva, Natavan Həbibi, Eldar Qasımov, Abbas Bağırov və Elnurun ifasında onlar hitini gələn həftə artıq 10 yaşlı onlarda gözləyin.